Pomidor istiyə tələbkar bitkilər qrupuna aid olub, toxumu 10-12 dərəcə istilikdə cücərməyə başlayır. İstilik 20-30 dərəcə olanda toxumlar 5-7 günə cücərir. Bitkinin normal böyüməsi və inkişafı üçün istilik 23-27 dərəcə olmalıdır. Bütün bunlarla bərabər pomidor bitkisi daim qulluq tələb edir. Lakin buna baxmayaraq, bəzən ziyan vericilərin çağırılmamış qonaq kimi gəlməsi fermerlərin bütün zəhmətini zay edir. Son günlərdə Salyanda pomidor sahələrində ziyan vericilərin peyda olması burada olan təsərrüfat işçilərini hərəkətə gətirib. Qeyd edək ki, bu hal ən çox rayonun Yenikənd kəndində müşahidə olunur. Onlar da hektar ərazidə tərəvəzi məhv edən qurdlar 15 gündür fermerləri əməlli başlı çətin vəziyyətə qoyub. Bir qurd gəlir birinci yarpağa, yarpağdan keçir məhsula, o da olur belədir ki, keyfiyyətsiz. Fermer deyir ki, adətən pomidor sofkası və ya başqa ziyan verici həşəratlar çox vaxt qırmızı yetişmiş pomidorlarda olardı, lakin maraqlısı budur ki, indi yetişməmiş çal pomidorlarda da olur. Bunu qarşısını almaq üçün mən dərman preparatlarını 2 gündən bir istifadə eləsəm də mümkün olan şey deyil. Ancaq bu ilki qədər belə bir şey görüşməmişdi. Fermerlər ziyan verici həşəratlarla mübarizəyə qalxsa, sahələri vaxtı-vaxtında dərmanlasalar da bunun müddəti uzun olmur. Mütəxəssislər isə qeyd edir ki, aprel-may aylarında dişi kəpənəklər bitkilərdə öz yumurtalarını qoyur. Hava şəraitinə uyğun olaraq 10-15 gün müddətində yumurtadan çıxan tırtıllar pomidorun meyvəsinə ziyan vurur. Tut absolyut adlanan bu ziyan verici yayıldığı sahəni bəzən tamamilə məhv edə bilir. Bu isə ən çox iyun-iyul aylarında özünü göstərir. Təsərrüfat sahiblərinin bir nöqsanlı cəhəti var ki, bu günləri onlar kör-körana öz başına mübarizə aparırlar və bu da sözsüz ki, ciddi ziyanlara gətirib çıxarır. Mütəxəssisin dediyinə görə, adətən belə halların baş verməsi sahələrin kör təbii əkilməsi və dərmanlanması ilə də bağlı olur. Buna görə, hər bir fermer bitki mütəxəssisi ilə daim ünsiyyət saxlamalıdır. Qeyd edək ki, tut absolyut ziyan vericiləri və xəstəliyin tez bir zamanlardan qaldırılması üçün sahələrdə dərmanlanma işlərinə hazırlıq görülür. Elvin Qudratov, Səmil Şahlaroğlu, Dünya TV, Salyan.